Azərbaycanlı milyarder Fərhad Əhmədovun London Ali Məhkəməsinin 635 milyon dollar təzminat ödəməsi qərarını yerinə yetirməkdən imtina etməsindən sonra iş adamı ilə keçmiş həyat yoldaşı Tatyana arasında sərvət bölgüsü müharibəsi yeni bir mərhələyə qədəm qoyub. Əldə etdiyimiz məlumatla xəbər veririk ki, The Daily Mail qəzeti yazır ki, Tatyana keçmiş həyat yoldaşının ona yarım milyard dollar ödəməkdən imtina etməsindən sonra dinc oturmur. Belə ki, nəşr onun hazırda Dubai limanında lövbər salmış, Luna adlı yaxtanı qaçırmaq üçün Britaniyanın Kral Dənizi Donanmasının xüsusi təyinatlı bölməsi olan CBC-nin veteranlardan ibarət muzluları cəlb etdiyini yazıb. Tatyana'nın iddialarına görə 318 milyon dollar dəyərində və 115 metrlik olan yaxta boşanma sonrası əmlak bölgüsünün bir hissəsi olaraq onun mülkiyyətinə daxil edilib. Bildirilir ki, Tatyana'nın maraqlarını Burford Capital müdafiə edir və sözü gedən hüquq şirkəti illərdir yaxtanı ələ keçirməyə çalışır. Times-a görə muzdular yaxtanı Əhmədov üçün qaçırmalıdırlar. Qazet Əhmədovun bunun müqabilində onlara nə qədər ödəməli olduğunu açıqlamayıb. Bildirilir ki, o hakimin 27 yaşlı oğlu Teymur atasına İngiltərədəki ən böyük boşanma öhdəsinin qarşısını almağa kömək etmək üçün anasından gizlətdiyi 100 milyon dolları ödəməsi barədə qərar çıxartdıqdan sonra bu addımı atmağa qərar verib. Xatırlatma, hakim Gwyneth Knowles belə bir qənaətə gəlmişdi ki, kiçik Əhmədov atasına kömək edib və əmlak bölgüsünə əsasən anası üçün nəzərdə tutulan 453 milyon funt, 600 milyon dollardan çox vəsaiti almasına mane olmaq üçün əlindən gələni edib. Knowles demişdi ki, indi o anasına 100 milyon dollardan çox pul ödəməli olacaq. Məhkəmə onu həm də atasına kömək etmək üçün hər şey edəcək vicdansız bir adam adlandırıb. Ailənin nümayəndəsinin sözlərinə görə ana oğlunun münasibətləri hazırda gərgindir. Tatyana'nın Teymurla münasibətləri indi həqiqətən çox qəribədir. Tatyana tərəfindən ümid var. Zaman keçdikcə bu münasibətlər bərpa oluna bilər. Əlbəttə ki, oğlunu sevir. The Daily Mail yazır ki, Tatyana'nın qərarı ilə əməliyyata keçmiş Kral Donanması Dəniz Qüvvələri rəhbərliyi edəcək. Tatyana'nın vəkilləri qəzetə açıqlamalarında məlumatı təsdiqləyiblər. Marshall Adaları Məhkəməsi yaxtanı müştərimizə verdiyindən əmlakın qanunu həlli yolu ilə geri qaytarılması üçün əlimizdəki bütün variantlardan istifadə edəcəyik. Bu səbəbdən müştərimizə aid bütün əmlakları geri qaytarmaq üçün ixtisaslaşmış bir şirkətin xidmətindən istifadə etdik. Əhmədovun nümayəndəsi The Daily Mail açıqlamasında hadisədən xəbərdar olduğunu bildirib. Dubai'da Luna'nı ələ keçirmək üçün edilən bütün cəhdlər Dubai'nin ən yüksək məhkəmələri tərəfindən qanunsuz elan edildi. Qeyd edək ki, Əhmədovla xanımı Tatyana'nın boşanma prosesi Böyük Britaniyanın ən bahalı boşanma proseslərindən biridir. London məhkəməsi biznesmenin hələ 2001-ci ildə Rusiya qanunları əsasında bu ölkədə rəsmən boşandığı Tatyana Əhmədovanın 15 il sonra qaldırdığı iddiaya baxaraq iş adamının ona 635 milyon dollar təzminat ödəməli olduğu barədə qərar çıxartmışdı. Biznesmen məhkəmənin bu qərarını tanımadığını və bir sent də ödəməyəcəyini bəyan etmişdi. Məhkəmənin milyarderin ex-xanımına geri qaytarması üçün təsdiq etdiyi siyahıdan bəzi əmlaklar artıq ona qaytarılıb. Bunlar 7 milyon dollar dəyərində bir helikopter, 2 milyon dollarlıq bir torpedo gəmisi, həmçinin 57 milyon dollar məbləğində xüsusi jetdir. Luna hələ də Port Rəşid limanında həbsdədir. Yaxta Fərhad Əhmədovun onu beynəlxalq sulara aparmaq istəməsindən sonra həbs olunub. Yaxta 2010-cu ildə Chelsea-nin sahibi Roman Abramovic'in əmri ilə inşa edilib. Abramovic onu 2014-cü ildə 318 milyon dollara Əhmədova satıb. 9 göyərtəli yaxta, 52 nəfərlik heyət üzvü üçün nəzərdə tutulub. 2 helikopter meydançası, lüks bir hovuzu və kiçik bir sualtı qayığı ilə təchiz edilib. Dünyada hər biri 2,8 milyon funt sterling dəyərində qiymətləndirilən, xüsusi hazırlanmış çox məqsədli limuzin xilasetmə qayıqları ilə təchiz olunmuş 2 yaxta var və Luna da onlardan biridir. Qeyd edək ki, Qafqaz İnfonun xəbərini sizə çatdırdıq.